İşğaldan azad edilən ərazilərə bu dəfəki səfərimiz digər səfərlərimizdən daha rahat və qısa oldu. Yolumuz Şuşa şəhərinə idi. Bu dəfə tarixi şəhərə getmək üçün inşası davam edən Əhmədbəyli Füzuli Şuşa avtomobil yolundan istifadə etdi. Yolun olduqca rahat olduğunu və yüksək standartlara əsaslanaraq tikildiyini müşahidə etdi. 81,6 kilometr uzunluğa malik Əhmədbəyli Füzuli Şuşa avtomobil yolu Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarını birləşdirir. Əhmədbəyli Füzuli Şuşa avtomobil yolu birinci texniki dərəcəyə uyğun olaraq 4-6 hərəkət zolaqlı olmaqla inşa edilir. Belə ki, yolun ilk 48 kilometri 6, 48-81,6 kilometr arası isə 4 hərəkət zolağından ibarətdir. Hazırda üzərində olduğumuz Zəfər yoluna alternativ olan Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunda işlərin 72%-i yekunlaşıb. Burada 7 avtomobil körpüsü, 7 tunel və 9 viaduk dikilib. Son olaraq yolda beton bərkitmə işləri görülür. Yolda körpülərin ümumi uzunluğu 984, viadukların uzunluğu isə 2090 metrdir. Tunellər şərti olaraq T1A, T1, T2, T3, T4, T5 və T6 adlandırılıb. Tunellərdə qazıntı və püskürtmə beton işləri artıq yekunlaşıb. Hazırda tunellərdə daxili drenaj, kabel borularının inşası və kəmər betonlanma işləri davam etdirilir. Hazırda yol boyu torpaq işlərinin icrası da davam edir. Belə ki, layihə üzrə genişləndirmə, yamacların kəsilməsi, qazma dolğu işləri ilə yeni yol yatağının inşası, həmçinin optimal qırmadaş və qumçınqıl qarışığından istifadə olunmaqla yol əsasının tikintisi işləri davam edir. Bundan başqa Zəfər yolunun Əhmədbəyli Füzuli Şuşa avtomobil yoluna birləşən hissəsində yol qovşağının tikintisi işləri də uğurla icra olunur. Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində inşa edilən və işğaldan azad olunmuş kənd və rayonlarımızın sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun tikintisi 2024-cü ildə yekunlaşacaq. Şuşada inşası davam edən digər layihələrdən biri də Dövlət Xidmətləri Mərkəzidir. Dövlət Xidmətləri Mərkəzinin yenidən qurma və təmir işlərinə Prezident İlham Əliyevin tapşırığına əsasən başlanılıb. Şuşada Dövlət Xidmətləri Mərkəzi yenidən qurulur. Keçmiş poç binasının yerləşdiyi ərazidə əsaslı təmir işləri görülür. Təmirdən sonra 4 mərtəbəli binada asan xidmət, dost mərkəzi, KOB evləri, həmçinin Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin filialı fəaliyyət göstərəcək. Şuşa da daxil olmaqla, işğaldan azad olunan bütün ərazilərdə bərpa və quruculuq işləri tam sürətlə davam edir. Qarabağa illər sonra həyat və yeni nəfəs qayıdır.